Kimlər haqqı ödənilən ictimai işlərə cəlb oluna bilər? Məşğulluq mərkəzlərində işsiz kimi qeydiyyatdan keçən hər bir vətəndaş haqqı ödənilən ictimai işlərə cəlb oluna bilər. İctimai işlərdə iştirak etmək istəyən vətəndaşlarla işə götürənlər arasında Azərbaycan Respublikasının əmək məcəlləsinə uyğun olaraq müddətli əmək müqaviləsi bağlanır. Şəhər, rayon məşğulluq mərkəzlərində işsiz kimi qeydiyyatdan keçən, amma işsizlikdən sığorta ödənişi almayan hər bir vətəndaş belə müqavilələrin bağlanılmasında üstün hüquqa malikdirlər. Onu da qeyd edim ki, əmək qanunvericiliyi işsizlikdən sığorta və sosial sığorta haqqında qanunvericilik, eyni zamanda işsizlik müavinəti almaq hüququ ictimai işlərə cəlb olunan işsiz vətəndaşlara da şamil edilir.